Almanya paytaxtında Berlin şəhərindəki Brandenburg qapıları yaxınlığındakı Paris meydanında dünyanın 30-a yaxın ölkəsində fəaliyyət göstərən diaspor təşkilatlarının təşəbbüsü və Almanya-Azərbaycanlılarının alyansının təşkilatçılığı ilə Xocalı soyqırımının 28-ci il dönümü ilə əlaqədar Ümumi Avropa Qarabağ mitinqi keçirilib. Avropa Bürosu xəbər verir ki, aksiya iştirakçıları Qarabağ Azərbaycanındır. Biz terrora yox deyirik. Azərbaycan ədalət tələb edir. Xocalıya biganə qalma. Dinc və günahsızların qatillərinə ar olsun. Erməni yalanlarına dur de. İşğalı dayandırın. Qarabağ haqqımızdır. Kimi şüarlarla beynəlxalq təşkilatlara çağırış ediblər.